Bağlanmayın ha kişi ki mesela. Allah hamd olsun onun ezan. Adamın zibini sıkır. Yazırsan teze teze. Danışırsın da karşılığı səhərə qədər. O qədər danışırsan ki, mövzu qutarır, tema yoxdur da nə danışasan? Ya o qədər danışırsan ki, adam örgəşir de ona. Sonra yazmayanda baxırsan telefona ki, nə vaxt yazıcı da? Adamın da burası abi. Üzgün olur adam. Ya da elə online tamam.